Es İqbal təqdim etədi. Güya kamırda qanım, urmada qaşırsız. Dünyadaki həmmə qız, həmmədə yakasırsız. 20-21 yanvar, Xalqlar Dostluğu Sarayı'da Xorazm Estrada Yıldızlarının katta konsert dasturu. Konsertte Ağabek Sabir, Ravşanbek Matyakub, Feruza Cumaniyozova, Zafarbek Kurbanboy, Muratbek Kılıçov, Dilmurat Sultanov, Farukbek Saidov, Navroz Sabir, Bunyodbek Sodiqov, Iroda Iskandarova, Almardon Bofurov, Ulug'bek Babajonov, Matnazar Ozodov, Zoir Turdiyev iştirak etdilar.